Uşaqlar bizim gələcəyimizdir. Ölkəmizdə genofondun qorunması, onların sağlam böyüməsi istiqamətində mühüm tədbirlər həyata keçirilir. Uğurlu səhiyyə islahatlarının tərkib hissəsi olan yeni xəstəxana və tibb müəssisələrinin inşası həmçinin əsaslı təmiri dövlətin vətəndaşların sağlamlığına verdiyi önəmin aydın təzahürüdür. Prezident İlham Əliyevin təşəbbüsü ilə bu sahədə həyata keçirilən tədbirlər Azərbaycanda tibbi xidmətin daha da təkmilləşdirilməsinə geniş imkanlar açır. Azərbaycanda səhiyyə sisteminin yenidən qurulması, əhalinin sağlamlığının daha yaxşı təşkili, bu sahədə qabaqcıl texnologiyaların tətbiqi, bilavasitə yeni kadr potensialının hazırlanmasının özündə əks etdirən dövlət proqramları tibbi xidmətin səviyyəsini də yüksəldib. Təqdirə layiq haldır ki, Sumqayıt şəhərində də əhalinin sağlamlığının qorunması üçün səhiyyənin inkişafına böyük diqqət və qayğı göstərilir. Belə yerlərdən biri də Sumqayıt şəhər 2 nömrəli doğum evidir. Bugün bizim üçün çox əlamətlər sevindirici bir haldır ki, ölkəmizdə aparılan islahatlar, cənab prezident tərəfindən verilən sərəncamlar nəticəsində xalqımızın rifahı, sosial vəziyyəti yaxşılaşdığı üçün ölkəmizin hər rayonunda bu islahatlar, bu aparılan işlər öz nəticəsini göstərir. Doğum evi Səhiyyə Nazirliyi tərəfindən 2014-cü ildə təmir olunmuşdur, tam təmin olunmuşdur yeni avadanlıqlarla. Biz 2014-cü ildən xalqımıza, şəhərimizə qənaətbaxş tibbi xidmət göstəririk. Yaradılan şərait analıq hissini yenicə yaşayan şəhər sakinlərini də razı salıb. Buradakı xidmətdən yemək, içmək, qulluq, hər şeydən çox razıyıq. Həkimlərimiz, medsestralarımız çox yaxşı qulluq eləyirlər. Ölkə rəhbərinə də öz minnətdarlığımızı bildiririk ki, bizə bu cür şərait yaradıb. Hazırda tibb ocağı ən son texnoloji nailiyyətlərə əsaslanan avadanlıq və cihazlarla təchiz olunub. Burada mərkəzləşdirilmiş istilik sistemi yaradılıb. Doğum evində körpələrin reanimasiya, intensiv terapiya şöbəsi yaradılıb. Şöbə beynəlxalq standartlara uyğun tibbi avadanlıqla təchiz olunub. Bildirək ki, Azərbaycanda 10 milyonuncu vətəndaşın doğulması hər kəsdə sevinç hissi yaşadıb. Respublikanın 10 milyonuncu vətəndaşı doğulmuşdur. Bu da təbii artımın bir nümunəsidir. Doğum evinin baş həkimi kimi bütün millətimizə 10 milyonuncu, 20 milyonuncu, 30 milyonuncu vətəndaşımızın doğulmağını arzu edirəm. Elvin Qudratov, Şəmsistan Fikrətli, Elbrus İsmayılov, Dünya TV.